Hər kəsə salam, necəsiniz? İnşallah yaxşısınız. Bugün çölə gedəcəkdim deyən birinci ev işlərini gördüm. Sonra toyuğun cücənin yeməyini hazırlayıb onların yeməyini verdim və çölə getdim. Cücələrə mən buğda, arpa yarması, bir də cücələr, toyuqlar üçün hazırladığım üssüz süddən pendir ya da ki şor hazırlayıram. Onları da qatıram. Bir də qalmış çörək idi, ıslatmışdım. Onları bircə qarışdırdım, tökdüm cücələrə. Burada isə gedirəm çölə. Dedim, biraz da elə gedəndə yolu çəkim, video üçün paylaşaram. Başladım çəkməyə. Evlə çölün arası 45 dəqiqəlik məsafə oldu. Yəni 45 dəqiqə yolda oldum. Sabah saat 6 idi mən evdən çıxdığım zaman. Bu sabah gəzintisi oldu mənim üçün. 45 dəqiqəyə getdim, çatdım çölə. Burada isə gəldim, mən çatdım çölə. Birinci işə başlamamışdan əvvəl dedim elə göyəmi yığayım, göyəm gördüm var üzərində və sonra işimə başladım. Çünki dedim, birdən işimi bitirdiyim zaman yorğun olaram, yığa bilmərəm göyəmi. Ona görə birinci göyəmi yığdım. Mənim çölə gəlməkdə məqsədim, bura bizim əvvəllər agarot yeri olubdu. Buranı indi təmizləyib yerinə lobya qardalı əkmək istədim. Qardalını qış üçün konserv etmək, lobyanı isə bağlayıb qışda yemək üçün, yemək hazırlamaq üçün. Evdə lobya əkmişəm, amma yaxşı məhsul vermədi. Çox sıx etmişəm. Yerim azdır. Hər şeydə basılmaq istədiyimə görə, ona görə çox qalın, sıx olubdular. Yaxşı məhsul vermirdi. Ona görə də fikirləşdim ki, banka üçün gərək yenidən əkəm. Buranı gəldim əkmək üçün. Əslində gəldim, gördüm, bura çox otludur. Əkiləsi bir dəfə deyil, çox böyükdür həm də. Ona görə eləcə otunu belə təmizlədim.
Otunu təmizlədim. Təmizlədikdən sonra belə cızla başladım yerini hazırlamağa. Qızım isə qardalları səpdi. Qardalı çıxdıqdan sonra da hardasa bir həftə sonra başlayaram gəlib lobiyanı əkməyə. Burada qızlarımı da işlətdim. Burada isə evə gəldik. Evə gəldiyim zaman pay kartof vermişdilər, sağ olsun. Payları artıq olsun, Allah əvəzini versin. Onu yerləşdirdim. Birinci dedim ilə həyətdə olan işlərimi yekunlaşdırım. Ondan sonra evə keçərəm. Çöldən göyəm yığmışdım deyə fikirləşdim ki, elə zoğalımızın üzərində də zoğal var idi, az da olsa dolu tökdü, yəni qoymadı, imkan vermədi ki, zoğal qalsın. Biraz var idi, onu yığdım, dedim bircə sabah göyəmlə kompot edərəm.
Soğalı yığdım, həyət baca işlərimi də yekunlaşdırdım. Mən toyuğu cücəni də rahatladım. Axşamüzü evə keçdim. Axşam yeməyi hazırlamaq üçün. Axşam yeməyi üçün də kotlet hazırlayıb qoyuram buzluğa. Belə işim çox olduğu zaman çıxardıb başlayıram qızartmağa. İlave verilən kartofdan, pay verilən kartofdan azadlı qaçdım. İndi yana kotlet qaçdım. Hazır kotletim var idi. Akşam yeməyimizdə belə oldu. Normal. Kesin çocuk değilim. Bırak. Şimdi ben yorumlara. Bir dakika çarpıtayım şimdi. Gelin pardon. Gelin. Məndən bugünlük bu qədər. Axşam yeməyimi də hazırladım. Bizlər nuş edək. Sizlər isə göz haqqınızı halal edin. Mənə abunə olan, dəstək olan hər kəsə təşəkkürümü bildirirəm. Videolarımı yeni izləyən izləyicilərə isə abunə olmağınızı, dəstək olmağınızı xahiş edirəm. Sağ olun, Allaha əmanət olun. Yeni videoda görüşənədək.